Avqustun 29-u şimal və qərb rayonlarından başlayaraq 30-u axşama dək əksər rayonlarda hava şəraitinin qeyri-sabit yağıntılı keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, əsasən dağlıq və dağətəyi rayonlarda yağıntıların leysan xarakterli, intensiv olacağı, şimşək çaxacağı ehtimalları var. Şimal şərq küləyi bəzi yerlərdə ara bir saatda 18-23 metrədək güclənəcək. Bakıda və Abşeron yarımadasında da avqustun 29-u axşamdan 30-u səhərədək şimal qərb küləyinin saatda 15-18 metrədək, gecə doğru ara bir saniyədə 20-23 metrədək güclənəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir.